Hər vaxtınız xeyir olsun. Efirdə xəbərimiz var. Studiyada Aydın Smaylovdur. Nəsimi rayonunda mənzildə mütəllim Babayev və arvadı Tahirə Babayevanın müxtəlif dərəcəli yanıq xəsarətləri almalı barədə rayon prokurorluğuna məlumat daxil olub. Nəsimi rayon prokurorluğundan verilən məlumata görə şəhər sakini Rövşən Tağıyev qaynatası mütəllim Babayevin üzərinə və mənzilə benzin töküb yandırıb. Nəticədə mütəllim Babayev və həyat yoldaşı Tahirə Babayeva müxtəlif dərəcəli yanıq xəsarətləri alıblar. Faktla bağlı Nəsimi rayon prokurorluğunda cinayət işi başlanıb. Hacı Qabul Sənaye Məhəlləsinin rezidenti Azərmaş Park Məhdud Məsuliyyətli Cəmiyyətinin avtomobil istehsalı zavodunda miniki avtomobilləri və sərnişin avtobuslarının istehsalı üzrə yeni xətt istifadəyə verilib. Burada istehsal olunan avtomobil və avtobuslar daxili bazar üçün hesablansa da gələcəkdə xarici ölkələrə də ixrac ediləcək. Bura sənaye məhəlləsinin yeni istehsal xəttidir. Minik avtomobilləri bu xəttdə quraşdırılır. Zavodda həmçinin avtobus və pikapların quraşdırılması da nəzərdə tutulur. Hazırki layihə əslində maşın qayırmanın inkişafında lokomotiv rolunu oynayır. Eyni zamanda bizim ölkələr arasında maşın qayırma kooperasiyasının inkişafına xidmət edir. Bundan sonra bizim böyük layihələrimiz nəzərdə tutulub. Biz Azərbaycanda istehsal olunan modelləri artırmaq, lokallaşdırma işlərini genişləndirmək istəyirik. Ölkəmizdə də avtomobil hissələrinin istehsal edilməsi istiqamətində lazım işlər görülür. Həmçinin müəssisədə quraşdırılan avtomobil və avtobuslar daxili bazarlara hesablansa da, gələcəkdə xarici ölkələrə də ixrac ediləcək. Bizim nəzərdə tutduğumuz Türkiyədə, yəni Türkiyədə General Motors'un icazəsi ilə Türkiyə bazarına yəni hədəf tutmuşuq və həmkarım dediyi kimi yaxın şərq ölkələri və bir qismi də Afrika ölkələri nəzərdədir. Qiymətlərə gəlincə isə minik avtomobilləri 17 min manatdan başlayacaq. Növbəti mərhələdə bu rəqəmin 130 min manata çatdırılacağı nəzərdə tutulub. Avtobuslar 70-120 min manat, pikap avtomobilləri isə 50 min manatdan 70 min manata qədər olacaq. Ümid edirəm ki, yaxın 5-10 il müddətində siz də avtomobil istehsalı sahəsində bizimlə birgə baş verən inkişafı görəcəksiniz. Bizimlə birgə deyirəm. Çünki bizim məqsədimiz birlikdə inkişaf etməkdir. Bazar kiçikdir. Rəqabət isə böyük. Biz öz aramızda rəqabət aparmaq istəmirik. Düzgün bircə fəaliyyət sistemi təşkil etmək istəyirik. İnanıram ki, düzgün qurulmuş marketinglə təkcə MDB ölkələrinə deyil, dünya bazarlarına da çıxış imkanı qazanacaq. Sənaye məhəlləsində quraşdırılan minik avtomobilləri, avtobus və pikapların satışına gələn aydan start veriləcək. Qeyd edək ki, investisiya dəyəri 14 milyon manat olan layihənin reallaşdırılması nəticəsində 150 iş yeri açılıb. Gələcək layihələrdə minik avtomobillərinin istehsal həcmi 40 minə çatdırılmaqla yeni iş yerlərinin sayı daha da artacaq. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Hacı Qabul. Ölkəmizdə tarixin bütün dövrlərində sənətə və sənətkarlığa qiymət verilib. Qərb bölgəsinin mədəni mərkəzi olan Gəncə şəhərində sənətkarlığa diqqət və qayğının artırılması məqsədi ilə Gəncə Sənət sərgi yarmarkası keçirilib. Gəncədə bu dəfə keçirilən sərgi bir qədər fərqlidir. Samux, Göygöl, Tovuz və Qəbələdən olan 70-dən artıq sənətkar əl işlərini Gəncə Sənət layihəsi çərçivəsində burada nümayiş etdirir. Sərgi yarmarkada qədim sənət növlərindən olan duluzçuluq, xalçaçılıq, dəri üzərində rəsimlərlə yanaşı milli mətbəximizdən nümunələr musiqinin müşahidəti ilə izləyicilərin ixtiyarına verilib. Мы приехали из Москвы. Совершенно случайно мы заглянули на этот прекрасный праздник. Moskvadan gəlmişik. Təsadüfən bu sərgini gördük. Əslində bu çox yaxşıdır ki, sizin ölkədə gənclər incə sənətə həvəsləndirilir. Sərgidə yeni başlayan rəssamları da gördük. Hansıların ki, gözəl əl işləri var. Onlar nə vaxtsa ölkə hüdudlarında Azərbaycanı təmsil edəcəklər. Mən Kanadadan gəlmişəm, Vancouver şəhərindən. Rəssimlər qəşəng idi və çox şeylər. Onun dərilərin üstündə rəsimlər çəkilib, onlar çox cəlib idi. Çox xoşuma gəldi, çox xoşuma gəldi. Gəncə sənət layihəsinin məqsədi də sənətkarlıq və rəngkarlıq nümunələrinin, həmçinin həvəskar formada yaradıcılıqla məşğul olan şəxsləri müxtəlif janrlarda əl işlərini sərgiləməkdir. Çalışacağıq ki, inşallah bu tədbir daimi olsun. Gəncəyə gələn hər bir insan bilsin ki, tutalım həftə sonları
bu məkanda belə bir tədbir var, sərgi yarmarka var. İstənilən yaradıcı insan burada gəlib, tutalım, yaratdığı əsərləri burada rahat şəkildə qoyub, sərgiləyə bilər, sata bilər. Və bu da həm şəhərin mədəni mühitinin formalaşmasına kömək eləyər, həm sənətkarların belə deyək də, o sosial ünsiyyətinə dəstək verər. Sərginin bundan sonra da ənənəvi şəkildə təşkil nəzərdə tutulur. Tahirə Teymur qızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Gəncə. Xəbərimiz vardan təqdim edəcəklərimiz bunlardan ibarət idi. Mən sizinlə sağlaşıram. Efirimizi isə İTV Xəbərlə Murad İbrahimoğlu davam etdirəcək. Salam Murad. Hər vaxtınız xeyir olsun Aydın. Buyurun, söz sizdə. Təşəkkür edirəm.